Axşamınız xeyir olsun, Ümid Televiziyasının dəyərli tamaşaçıları. Hazırda medianı çalxalayan bir mövzuna bağlı sizlərin görüşünə gəlmişik. Xəbəral Az saytının baş redaktoru Mir İsmail Xələfli. Bilirsiniz ki, yoldaş telekanalların birində yayınlanan verilişdə işlətdiyi ifadəyə görə media haqqında bir çox fikirlər yazır. Onunla bağlı biz Mir İsmail Xələfli studiyamıza dəvət etmişik ki, yayılan və yazılan informasiyaya öz dilindən açıqlama işləyik. Mir İsmail bəy, xoş gəlmişsiniz, axşamınız xeyir olsun. Mir İsmail bəy, bu verilişdə gedən mövzuna bağlı, işlətdiyiniz ifadə ilə bağlı və bu mətbuatda yayımlanan fikirlərlə bağlı açıqlama verərdiniz, zəhmət olmasa. Əvvəla təşəkkür edirəm sizə, sizin rəhbərliyə ki, yəni məsələyə obyektiv şəkildə yanaşıb, mənə də bura dəvət eləmişsiniz. Minnətdaram sizə. Qaldı ki, sözü gedən məsələyə, bilirsiniz ki, El Bizim Sir Bizim verilişində, Elçi Əlbəlinin təqdimatında olan bir verilişdə şov xarakterli bir verilişdir. Orada da daima insanlar, yəni müxtəlif qalmaqallarla rastlaşırlar, müxtəlif şovlarla rastlaşırlar. Sadəcə olaraq həmən mövzu, mən o efirdə bilirsiniz ki, həmən verilişdə daimi ekspertəm, yəni tez-tez çağırılırdım o verilişə, ekspert qismində və həmən günü verilişin demək, adı xanımların işləmək. Yəni, mövzu, yəni necə baxırsınız plan. Orada mən qeyd eləmişdim ki, yəni mən özüm şəxsi öz həyatımdan danışırdım ki, mən yoldaşımı qoymamışam işləməyə, 10 ildə ailəliyəm, mən yoldaşımı 7-ci sinifdən sevmişəm, istəmişəm və 18 yaşına çatanda biz ailə qurmuşuq. Və onların da oxuduğu kənd 9 ildir. Özür istəyirəm, hazırda həmin sözü gedən kadrlar, əziz tamaşaçılar, siz ekranlarda görürsünüz. 7-ci sinifdən nişanlanmışıq və müəyyən kənd yaşına çatandan sonra ailə qurmuşuq. Bax, sizin bu sözünüzə görə ki, səhərsi günü mənə ailədə problem yaranmaz. Oradan bir İsmail bəy, siz işlətmişsiniz ki, mən 7-ci sinifdə oxuyarkən yoldaşımla tanış olmuşam, yoxsa necə onu açıqlamaq? Mən əslində insanla orada ara qarışdı, mənim sözümdən sonra ara qarışdı, mən fikrimi tam çatdıra bilmədim. Orada aparıcı da bir növ başladı şov yaratmağa, bugünkü günə görə ki, insanlara çalışdırsın. Yəni, əslində başladı şov yaratmağa, mənim orada fikrim ağzında qaldı. Mən orada dedim ki, 7-ci sinifdə sevmişəm. Yəni, o kətlərdə bilirsən, rayonlarda, Ərbəq Bakının özündə də var da, yəni uşaqlıqdan deyilir filan orada. Və sevmişəm, mən 7-ci sinifdən onu sevmişəm, 18 yaşında biz nicaha girmişik, rəsmi nicaha, ailə qurmuşuq. 2008. Yoldaşınız neçə təvəllüddür? Yoldaşım mənə 90-cı il təvəllüddür. Siz neçənci il təvəllüdsünüz? Mən 1989-cu il. Nigaha neçənci ildə düşmüşsünüz? Nigaha düşmüşük 2008-ci ildə. Və orada da yəni qanunlu bizim rəsmi nicahımız var, 2 dənə Allah sizə qismət eləsin evladımız Allah var. Allah saxlasın. 10 il keçib, uşağımın ikisi də 3-cü sinifdə oxuyur, amma 1 il saxlamışıq. Yəni uşaqların neçə yaşı olur hazırda? Birinin 9 yaşı var, birinin 8 yaşı var artıq. Yəni ailəmdən çox şükür Allah'a bir narazılığımız yoxdur. Allah'a çox şükür olun, məndən mənim onun narazılığım yoxdur, hər şey qaydasındadır. İndi sadəcə olaraq saytların belə yazmağı, özlərinə məxsus götürüb onu işləməyi, məndən heç bir açıqlama almadan o mövzunu işıqlandırmaqları, yəni doğrudan da bu günlərim əslində o saytlar məndən ömrəyə öcənməli idi. İki dənə sayt səngiləmişdi mənə, onlar da ki, heç o xəbər bilməni verib, verməyib, onu oxumamışdım. Amma başqa sayt, verən saytların heç biri məndən açıqlama almayıb. Mən də düzgün yanaşıma döyür, yəqin ki, indi Allahın köməkliyi ilə bu məsələ son qoyulandan sonra, söz sürdət, yəni bu tərəf bitəndən sonra mən o saytlarla bağlı, az ki, məndən açıqlama almayıb. Mənim mövqeyimi, insanları çaşdıran saytlar ki var, onlar barədə də dövlət orqanlarına, dövlət qurumlarına müraciət edəcəm. Ki, yəni bu düzgün jurnalist yanaşması deyil bu, jurnalist prizmasından yanaşma deyil bu. Əslində, məndən də mövqə öyrənməlidir. Çünki burada kimisə ailəsin orada elə bir ki, efirin nədədirlər, müzakirəyə çıxartmaq, yəni o heç bir saytə yaraşmaz. Biz Azərbaycanlıyıq, yəni özdə ələ xüsusda həmkar yoldaşlarıq. Bax, bu qədər. Təşəkkür edirəm, Mir İsmail müəllim. Və biz Mir İsmail müəllimə zəng eləyərkən evdə deyildi. Yox, mən xahiş etdim ki, gələrkən nigah şəhadətnaməsini gətirsin. Əziz tamaşaçılar, belə çalışdığımız qədər gündəmi çalxalayan məsələlərə aydınlıq gətirdik. Hər halda qanun hamı üçün qanunda. Təşəkkür edirik bugün məsələlərə aydınlıq gətirmək üçün. Sizinlə mən Fərdə Nizami qızı idim.